Qax rayonunun ərazisindən axan Kürmük çayı istiqamətində mühafizə tədbirləri görülür. İşlər Qax suvarma sistemləri idarəsi tərəfindən reallaşdırılır. Bəndlərin tikintisində ağır texnikalardan istifadə edilir. Məqsəd sel sularının və uçqunun qarşısını almaqdır. Qeyd edək ki, mənbəyini Böyük Qafqaz sıra dağlarından götürən Kürmük çayı Qax rayonu ərazisindən keçən və zaman-zaman sel təhlükəsi yaradan çaylardan hesab olunur. Kürmük çayı bildiyiniz kimi yaz və payız aylarında güclü sellərlə müşahidə olunur. Həmən sellərin qabağını almaq üçün mütəmadi təmir işləri, beton bənd qoyulması, qabyon bəndlərin qoyulması işləri aparılır. Rayonda aparılan sahil mühafizə tədbirləri ilə yanaşı suvarmanın mütəşəkkil aparılması üçün işlər sürətlə davam edir. Qaxda ümumilikdə 19.750 hektar suvarılan torpaq sahəsi var. Əkin sahələri torpaq məcralı və beton kanallar vasitəsilə suvarılır. Hazırda suvarma ayları olduğundan mütəmadi olaraq torpaq kanalları lildən və kol-kosdan təmizlənir. Su itkisinin qarşısının alınması üçün kanallarda beton üzlüklər çəkilir. Deməli, torpaq kanalları ilə suyun verilməsi 13 bizim ana kanalımız var. Su itkisinə yol verməmək üçün həmin kanalın beton üzlüyü alınması planlaşdırılır. Bu ildə 3 kilometr Qax rayonu ərazisində beton kanalı üzlüyü alınması nəzərdə tutulub. Ondan hal-hazırda beton kanal üzlüyü alınmış 1 kilometr 200 metr beton kanalı işi görülüb. İşlər davam etdirilir, ilin axırına qədər işlər yekunlaşacaq. Qeyd edək ki, hazırda Qax rayonunda 1700 hektar qarğıdalı, 7810 hektar taxıl, 1904 hektar yem bitkiləri, 490 hektar tütün və 6598 hektar fındıq bağlarının suvarılması aparılır.